Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İlim ve Təhsil Naziri Emin Əmrullayev pensiya yaşına kadar işlemeciyle bağlı ağır kararların verilmeli olduğunu bildirib. Bu barədə nazir güclü iqtisadiyyat üçün Azərbaycanda peşə təhsilinin inkişaf yolu gələcəyə baxış adlı konferansda çıxışı zamanı danışıb. Onun sözlərinə görə bugün kimsə işindən ayrılanda ciddi problem yaranır. Halbuki proqram dəyişirsə, kadr dəyişikliyi də qaçılmazdır. Nazir bildirib ki, kimsə pensiya yaşına qədər işdə qalmalıdır yanaşmasının. Nazir bildirib ki, kimsə pensiya yaşına qədər işdə qalmalıdır yanaşmasının dəyişməsi ağrılı qərardır. Biz seçim etməliyik, ya heç kimə dəymirik və hər şeydə olduğu kimi qalacaq, ya da dəyişiklik üçün ağır qərarlar verməliyik. Məzmun və keyfiyyət arasında əlaqə kiminsə əmək haqqı və ya vəzifədən çıxması ilə bağlılıq təşkil edir. Emin Əmrullayev əlavə edib ki, həmin şəxslərin yenidən ixtisas dəyişməsi və kvalifikasiyanın artırılması sözdə asan görünsə də çox çətin prosesdir. Peşə təhsilində mərhələli şəkildə adam başına maliyyələşdirmə mexanizminə keçid təmin edildi. İnanıram ki, bu proses olduqca səmərəli olacaq.